Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Bari'il halâigi ecma'in. Ba'isil enbiya'i vel mursalin. Khaliqis semavati vel arazin. Summa s-salatu ve s-salamu ala seyyidina ve nebiyyina ve mevlana Ebil Qasimi Mustafa Muhammed sallallahu aleyhi ve aleyhi ve sellem ve aleyhi t-tayyibin t-tahirin el-ma'sumin ve la'natullahi ala a'daihim ecma'in minel ana ila qiyami yevmiddin. Kur'an-ı Kerim'in mantığında Allah'ın insana davet elediği hayat paç hayattı, pakize hayattı. Allah insanları paç hayata davet edir. İsteyir insan temiz hayat yaşasın. Biz necə eləyə bilərik ki paç hayata sahib olaq? Paç hayat elde edək. Bizim hayatımız Peygamberin hayatına oxşasın. Əhl-i Beytin hayatına oxşasın. O hayatı ki, onlar yaşayıblar, yaşayışımız onların yaşayışına oxşasın. Hədisdə var, buyurur, La hayata illa biddin. Dindarlıq insana pak hayat verir. Din insana pak hayat verir. Din qorxulu bir şey deyil. Necə ki, bəzi insanlar üçün şeytan dini qorxulu bir formaya salır. Din deyəndə, dindarlıq deyəndə qorxurlar, çəkinirlər. Dini bir həyat tərzi yaşayış dəvət olunanda ondan narahat olurlar, çəkinirlər. Bir qorxu yaranır. Bu qorxu şeytanın yaratdığı bir qorxudur. Halbuki məsumlarımız buyurur, dindarlıq insana pak həyat verir. Bir insanı dinə dəvət eləmək, yəni paklığa dəvət eləmək. Yəni, təmizliyə dəvət eləmək. Dəvət edirsən dinə buna görə ki, pak həyat yaşa. Əqidəli yaşa. Əd-dinu yəsim. İmam buyurur, din insanı qoruyur. Bütün çirkinliklərdən qoruyacaq səni. Bütün xəyanətlərdən səni qoruyacaq. Yalandan qoruyacaq. Qeybətdən qoruyacaq, şəhvətdən qoruyacaq, başqasının namusuna baxmaqdan qoruyacaq din səni. Din səni ədalətsizlikdən qoruyacaq, sənə ədalətli həyat verəcək. Din səni yalandan qoruyacaq, düz danışan eləyəcək. Düz danışan adamın istənilən yerdə hörməti var. Düz danışmaq elə bir ümumi bir dəyərdir ki, dünyanın istənilən bir yerinə getsən, istənilən bir insanla münasibət qursan, rəftarında görsə ki, sən düz danışansan, sənə hörmət verəcək. Düz danışmaq yaxşıdır. Din insanı bu cür çirkinliklərdən qoruyub saxlayacaq. Din insanı qoruyur. Din insana başa salır ki, haram malı yemə, bu sənindir. Din insana başa salır ki, başqasının barəsində danışma, onun eyibləri barəsində danışma. Dinin qanunları ilə dünyanın qanunları arasında fərqlər çoxdur, çox fərqlər var. Dünyada yaşamaq üçün də insanlar başa düşüblər ki, bu dünyada yaşamaq üçün qanun lazımdır, qanun zəruridir. Qanunsuz biz bu dünyada yaşaya bilmərik. Bunun zərurətini başa düşüblər və insanlar üçün qanunlar tərtib ediblər, dünyəvi qanunlar. O qanunlar ki, bizim dünyəvi həyatımıza xidmət edəcək və bizim cismimizi hesab kitab edib, bizim cismimizlə əlaqəsi var. Amma dinin qanunları həm bizim cismimiz üçündür, həm ruhumuz üçündür, həm ahirətimiz üçündür. Hansı dünyəvi qanun İnsanın niyyətinə savab verir. Dünyada belə bir qanun yoxdur ki, o qanunda sənin niyyəti və savab versinlər. Amma insan
dinin qanunları ilə yaşasa, din deyir, hətta sənin niyyəti və də savab verirəm. Bir insan, məsələn, yatanda niyyət edib ki, gecə namazına duracam. Amma indi yatıb qalıb, niyyəti ki, gecə namazına durmaq idi, Allah onun savabından ona verəcək. O niyyətinə görə verəcək. İnsan niyyət edib, məsələn, ziyarətə, Kərbəla ziyarətinə gedəcək. Gedə bilməyib. Allah onun savabından ona verəcək. Dünya qanunlarında ixlas şərtdir. Şərt deyil ki, sən dünyavi qanunları yerinə yetirəndə ixlaslı olasan. Məsələn, bir nəfərə cərmə yazıblar. O cərməni ödəməlidir. Şərtdir ki, o gəlsin cərməni ixlasla ödəsin. Elə ixlassız da ödəsə, onu boynundan götürürlər. Amma dinin qanunlarında ixlas şərtdir. Gərək onu yerinə yetirəndə ixlasın olsun. Cərməni verəndə şərt deyirsən, ixlasla verəsən. Özü ilə başqasına göstərmək niyyəti ilə də versən, cərmə səndən götürüləcək. Yolda deyiblər, maşını 60-la sür, şərt deyir ki, sən onu ixlasla sürəsən. Elə cərmə yazmasınlar deyə bu niyyətlə də, özü yol polisinə göstərmək niyyəti ilə də, hər nə niyyətlə eləsən, 60-la sürsən, kifayət eləyəcək. Amma dinin qanunlarında bu cür deyil. Şərtdir ki, gərək ixlasın olsun. Şərt tək məsələ bu deyil ki, məsələn, sən məscid tikəcəksən, bunu elə hər nə niyyətə istəsən, tikə bilərsən. Bunu görə Allah üçün tikəsən. İxlas burada şərtdir. Bunu riya üçün tikə bilməzsən. Ola bilər bir nəfər məscid tikir, amma məqsədi budur ki, orada ixtilaf yaransın, iktirəliyi yaransın. Necə Peyğəmbərin vaxtında tikilən zirar məscidi kimi. Hər əməl niyyətə bağlıdır, ixlasa bağlıdır. Əgər düzgün niyyətlə yerinə yetirilməsə, Peyğəmbər hətta gəlib onu da sökəcək. Xums verəsən, riya niyyəti ilə olmaz. Pak həyatın qanunlarında, dünyavi həyatın qanunları ilə fərqlər var. Qurani kərimdə bir dənə ayə var. O ayələrdəndir ki, Allah 5 ulul əzm peyğəmbərinin adını orada çəkir. O ayədəndir. Ondan sonra Allah o ayəni deyəndən sonra, o kəlamı deyəndən sonra orada 2 dənə bütün insanlar üçün 2 dənə mühüm qanun deyir. 2 dənə mühüm göstəriş verir. Və buyurur, əgər bu iki göstərişə insanlar əməl eləsələr, pak həyata sahib olarlar. Buyurur, şərə ələkum minəddin mə vəssabihi nuhən və ləzi əvhəynə iləyk və mə vəssəynə bihi İbrahim və Musa və İsa. Allah buyurur, mən bütün peyğəmbərlərə və məxsusən də ki, bu 5 ulul əzm peyğəmbərin adını çəkir, buyurur, mən bu 5 ulul əzm peyğəmbərlərinə bunu qanun eləmişəm. Bu qanundur bunlar üçün. Əgər bir qanun peyğəmbər üçün qanundursa, siz fikirləşin, bu nə qədər ciddi və mühüm məsələdir ki, Allah buyurur, mən bunu peyğəmbərlər üçün, ulul əzm peyğəmbərləri üçün belə qanun eləmişəm. Nəyi? Buyurur, ən əqimud din birinci qanun, birinci göstəriş budur ki, mən onlara göstəriş vermişəm, dini yüksəltsinlər. Dini yüksəltmək göstərişdir. Qoymayın din aşağı gəlsin. Qoymayın din gözdən düşsün. Və çox maraqlıdır ki, demir, mən göstəriş vermişəm, dini qoruyun. Qorumaq yox. Deyir, mən göstəriş vermişəm, dini yüksəldəsiniz. Dini yuxarı aparasız, dini qaldırasız. Yəni, elə bir iş görməyəsən ki, sənə görə din gözdən düşsün. Bu, Allahın göstərişidir, bu qanundur. Elə bir iş görməyəsən ki, sənə görə din aşağı gəlsin. Din təbii aşağı gəlməz, amma cəmiyyətin baxışında, insanların baxışında, söhbət bundan gelir. Elə yaşamayasan ki, sənin yaşayışına baxan
insan onun nəzərində din aşağı gəlsin. Əgər dindar kimi tanınmısan, mömin kimi tanınmısan, hacı kimi tanınmısan, Kərbəlayı kimi tanınmısan, alim kimi tanınmısan, Allah buyurur, sənə göstərişin budur ki, sənin vəzifən budur ki, sən elə bir həyat yaşamalısan ki, sənə baxan, sənə baxıb din onun gözündə aşağı gəlməsin. Məsələn, hicab taxmısan, nə gözəl. Amma bu hicabı elə taxma ki, hicab taxmayan sənə baxıb hicabı taxmaq istəmir. Bu, sən dini aşağı gətirirsən. Sən elə fikirləşmə ki, sən fərdi bir iş görürsən. Xeyr, sən ictimai bir iş görürsən. Sən dini, sənin hicabın dinin təbliğidir. Hicaba görən dini görür hicabla. Hicab dinin göstəricisidir. Sənin hicab taxmağın əgər bir başqa hicab taxmayanın gözündə hicab taxmağı onu da süsləşdirirsə, baxır deyir, məsələn, mən bundan yaxşıyam. Demək, sən dini aşağı gətirirsən. Allah buyurur, göstərişdir bu. Siz gərək eləyəsiniz, din yüksəlsin, sənə baxan hicab taxmağa şövqlənsin, sənə baxan namaz qılmağa şövqlənsin. Sənə baxan Kərbəlayı getməyə şövqlənsin, həccə getməyə şövqlənsin. Baxsın desin, nə gözəl həccə gedib gələn insan belə olur. O nə gözəl ziyarətdir, qoy mən də gedim o həccə. Sənə baxan gərək belə olsun da. O, deyir, hacılar ziyarətdən gəlirdilər. Gəldilər, indi o qədim zamandakı maşın, mini belə yox idi, heyvanla. Gedib gəldin, dəvə ilə, atla, nə iləsə. Gəldilər bir yerdən keçəndə bir nəfər çoban idi, bir sürüsü var idi yanlarında. Gəldilər, yaxınlaşdılar ona, dedilər ki, bu qoyunlardan birini ver, biz kəsək yiyək, yol gəlmişik, acıq. İndi çətin olub da o gedmək, gəlmək. Bu çoban dedi ki, əgər mənim olsa sizə qurbandı, da siz həcdən gəlir. Amma mən, sahibi mən deyirəm. Bunun sahibi var, mən bunları ancaq çobanlıq edirəm. Mən bunu yiyəsi deyirəm ki, sizə verim. İçindən biri qayıtdı, dedi ki, neyib yoxdur, sat bizə, biz alaq, kəsək yiyək. Yiyəsinə də deyərsən ki, canavar apardı. Nə bilir, səhradır da, canavar gəldi birini apardı. Bu çoban baxdı ona, dedi, mən... Deyək ki, bunun yiyəsinə dedim, bunu canavar apardı, o da inandı. Allaha nə deyəcəm? Allaha nə cavab verəcəm? Bu çoban, o səhrada, Kəbəni görməyib, Həcərül-Əsvədi görməyib, Minanı görməyib, Müzdələfəni görməyib. O da Kəbədən gələn ki, təklif edir ki, bunu sat bizə, deyərsən ki, canavarı yedi. Bu cür dindar olmayaq ki, bizə baxan desin ki, bu da filan kəs. Din başqadır, dindarlıq başqadır, başa düşürəm mən bunları. Amma insanlar dindara baxanda gərək elə baxsınlar ki, din onların nəzərində yüksəlsin. Bu birinci göstərişidir. Ən əqimud din, dini yüksəldün. İkinci göstərişi budur, buyurur ki, mən 5 ululəzim peyğəmbərinə bunu göstəriş vermişəm ki, vəla tətəfərraqu. İxtilaf yaratmayın, elə eləməyin ki, ixtilaf yaransın. Elə danışma, elə sözlər işlətmə ki, ixtilaf yaransın, iki tirəli yaransın. Elə iş görmə ki, orada iki düşüncə yaransın. İnsanlar iki cür, üç cür, beş cür düşünməyə başlasınlar. Bu ixtilafı insanların beyninə əkmə, o toxumu səpmə ora. Bir kəlmədir bəzən, biz elə bir kəlməmizlə qarşıdakı insanı görsən, beynində bir dənə toxum əkirik, getdi. Bəzən də biz o qədər məharətlənirik, o qədər o bəzi ixtilafları məharətli şəkildə şeytan onu bizə öyrədir ki, özümüz də bəlkə də bilmirik. Birin barəsində biri bir başqası barəsində söz soruşur, deyir, məsələn, filan kəs necə adamdır? Bu da heç nə eləmir, bir dənə sifəti ilə, məsələn, nə bilim, belə.
Bundan da soruşsan düzü and olsun Allah'a mən onun barəsində pis bir söz deməmişim. Düz-düz deməmişsən, amma sən o sifət cizgilərin qarşısındakına başa saldı ki, yəni bu yaxşı adam deyir, bu başa düşdü. Ayətullah dəstək edir, biz bəzən qeybəti üz cizgilərimizlə eləyirik. Bir dənə məsələn biz sima ilə bir dənə üzümüzdə bir mimika yaradırıq. Ondan qarşısındakı başa düşdü ki, hə, bu məsələn yaxşı adam deyil. Həzrət Əli əleyhissalam əyləşmişdi, bir dənə Yahudi yaxınlaşdı. Dedi ki, siz müsəlmanlar beləsiz də istəyirdi ki, ixtilaf yaratsın, bir fitnəli söz atsın ortalığa. Dedi, Peyğəmbərin kəfəni qurumamış canişinliyi üstündə dava elədiniz. Biz belə sözdə müsəlmanlar. İstəyirdi ki, ixtilaf yaratsın, ixtilaf salsın. İmam buyurdu, siz ki, Nilin suyu ayağınızda qurumamış Allahın varlığında ixtilaf elədiniz. Siz niyə gəlib bizə söz deyirsiniz? Allah buyurur, Həzrət Musaya dedilər, və ma ecəllənə ilahən. Bizim üçün bir dənə büt düzəl, bir dənə ilah düzəl, biz ona ibadət edirik. Siz hələ Nilin suyu ayağınızdan qurumamış elə gəldiniz, Allahın varlığında ixtilafa düşdünüz. Bu çox mühüm göstərişdir. Dini yüksəltmək. Dini necə yüksəltmək olar? İnsan necə eləyə bilər ki, din yüksəlsin? Hər kəs cəmiyyətdə öz vəzifəsinə əməl eləsə, din yüksələr. Saadət. Belə qəliz, çətin şeylər axtarmaq lazımdır. Dinin yüksəlməyi üçün cəmiyyətdə gərək hər kəs öz vəzifəsinə əməl eləsin. Qivamı din bi ərbə. Buyurur, dinin 4 dənə sütunu var. 4 qrup insanlar var. Onlar öz vəzifələrinə əməl eləsələr, din yüksələr. İnsanlar cəmiyyətdə ya alimdirlər, ya cahildirlər. Ya fəqirdirlər, ya sərvətlidirlər. Bu cürdür cəmiyyətdə insanlar. Birincisi budur ki, iman buyurur, bi alimin müstəamilin li elmi. Birinci dəstə budur ki, alim gərək öz elminə əməl eləsin. Cəmiyyətin bir dəstə insanları ki, alimdirlər. Alim gərək öz elminə, öz bildiyinə əməl eləsin. İmam Musa Kazımdan sonra bəzi insanlar oldular ki, görsən, yeni firqə düzəltdilər. Yeni bir xətt açmaq istədilər. Vaqifiyyə. İmam Rıza əleyhissalamı qəbul eləmədilər. Dedilər, imam deyil, İmam Rıza imam deyil, biz 7 dənə imam var. Qəbul eləmədilər. Yunus ibn Əbdürrəhman zamanın alimlərindən idi. Gəldilər onun yanına, onlar ki, o yeni firqə yaratmaq istəyirdilər. Ona böyük bir miqdarda pul təklif elədilər. Dedilər, bu pul sənin ixtiyarındadır, götür bunu verir sənə. Və demirik ki, bizi müdafiə elə. Çıx denən ki, bunlar düzdülər. Bax ona, insan bəzən dinini belə alırlar əlindən. Bəzən gəlib demirlər ki, biz demirik bizi müdafiə elə. İstəmirik, heç lazım da deyil. Biz sənə deyirik, heç nə danışma. Elə bu bizə bəsdir. Bu pulu sənə niyə təklif eləyirik? Buna görə yox ha ki, bizi müdafiə eləyəsən. Yox, istəmirik bizi müdafiə eləyəsən. Bir dənə bu pulu sənə təklif eləyir bundan ötürü ki, sakit dur. Heç nə danışma. Biz ki, bu yeni firqə yaradırıq, sən bunun əleyhinə bir söz danışma. Nə xeyrinə bir söz de, nə ziyanına bir söz de. Sən sakit dur, biz öz işimizi görək. Bu pul bundan ötürüdür. Dedi, mən İmam Sadiqdən eşitmişəm. Dində nə vaxt fitnə çıxsa, dində nə vaxt bidət çıxsa, alim gərək fəryad eləsin. Nəinki, dedi, sükut eləmirəm. Pulvuzu da götürmürəm. Fəryad eləyəcəm ki, siz yalan danışırsınız. Nə pulvuzu götürəcəm, nə sakit duracam. Cəmiyyətdə fəryad eləyəcəm, cəmaatı xəbərdarlıq eləyəcəm ki, siz yalancısınız, siz yalan danışırsınız. Alim elminə əməl eləsə din yüksələcək.
Cəməl döyüşündə Kəb ibn-i Sur Quran təfsirçisi idi. Quranı təfsir edirdi cəmatı. Amma pulla aldılar. Bəzi insanların bu cürlə imanlarının qiyməti var. O qiyməti ona təklif eləsən, imanın satacaq, elmin satacaq. Pulla alandan sonra gəldi, keçdi. Həzrət Əlinin müqabilində dayandı, şuar verirdi Cəməl döyüşündə. Dedi, hər kəs bu qoşunu müdafiə eləsə, cənnət onun müştaqıdır. Hər kəs bu qoşunda şəhid olsa, cənnətə daxil olacaq. Bu cür şuarlar verirdi. Cəmat deyir, bu Quran təfsirçisidir. Əgər bu deyirsə ki, bu Cəməl qoşununun içində şəhid olsan, cənnət sən arzuluyur, cənnət sən gözləyir, demək, həqiqətən cənnət əhlisən, haqq əhlisən. Cəmatı bu cür sözlərlə aldatdı. Öldü, həmin o döyüşdə öldürüldü. Həzrət Əleyhisselam gəldi, Kəb ibn-i Surun başının üstündə bir dənə çox əzəmətli bir cümlə deyib. Çox əzəmətli bir cümlədir. Mən mövzum dör deyə, mən o cümləyə daxil olmayacam. İmam gəldi, dayandı onun başının üstündə, buyurdu, Ləkə elmun la yənfəvuk. Düzdür, sənin elmin var idi, amma faydalı dör idi. Elm ola bilər, amma mümkündür, o elm fayda vermir. İnsan gərək faydalı elmə yiyələnsin. Faydasız elm çoxdur. Bu bir. İkincisi, imam buyurur, cahil ki, öyrənməyə paxıl deyil. Adam ola bilər, bir şeyi bilmir. Bu, eyibdür. Eyib odur ki, öyrənmir. Eyib odur ki, 10 ildir namaz qılır, hələ Quranı üzündən oxuya bilmir. Bu, eyibdir. Özdə böyük eyibdir. Biz nə vaxta qədər Allahın bizə nazil elədiyi kitabı üzündən açıb oxuya bilməyəcəyik? Niyə biz bu dindarlığımızdan narahat olmuruq? Niyə bizim bu dindarlığımız bizi narahat eləmir ki, axı mən 10 ildir namaz qılıram, 15 ildir namaz qılanlar var ki, Quranı açıb üzündən oxuya bilmirlər. Mən bu qədər çətindir. Həqiqətən də biz Allaha deyəcəyik, Allah bizim vaxtımız olmadı o hərfləri öyrənməyə. Böyük elmi, mübahisəli mövzular tələb olunmur ki, bir az vaxtından ayırsan, öyrənərsən. Cahil ki, öyrənməyə paxıldır. Əgər cahil öyrənməyə həvəsi olsa, vəzifəsinə əməl eləyir demək, din yüksələr. Biz hələ də hər Ramazan ayı gələndə, hər dəfə orucun hökmündən girib kimdənsə soruşuruq. Bu şəriət kitabında nə qədərdir ki, orucun hökmləri görürsün? Yəni, biz həqiqətən bir dəfə bu kitabı qabağımıza qoyub, bu hökmü özümüz oxuya bilmirik. Cəmat roman kitabı oxuyur, dastan kitabı oxuyur, nə bilim, sevgi kitabları oxuyur. O cahil sevgi kitabı oxumağa vaxt tapır, mömin, dindar, risalə kitabı, şəriət kitabı oxumağa vaxt tapmır. Bu faciə dörməyəm. Biz başqa şey desən, vaxt var. Gedək çay içək, vaxt var. Orada saatlarla oturaq, vaxt var. Söhbət eləyək, oradan, buradan. Nə dünyamıza xeyir var, nə axirətimizə, vaxt var. Bunların hamısına vaxt var. İşdən sonra yorğun-yorğun gedib kimlənsə oturub çay içməyə vaxtımız var. Amma gəlib yarım saat bir dənə kitab qoyacaq qabana, 15 dəqiqə. Bir səhifə, məsələn, bir əxlaqi bir şey oxuyacaq ki, onun mənəviyyatına fayda verəcək, onu eləməyəcək. Bu din yüksəlməyəcək. Bu cür dindar dini yüksəldə bilməyəcək. Kitabdan uzaq düşüb, elmdən uzaq düşüb, marifdən uzaq düşüb. Yarım saat kitab oxuyur, elə bilir, dünyanın yükün qoyublar bunun çiğninə. 2 saat açacaq, bir dənə kinoya baxacaq, belə ləzzətlə, heç yorğunluq hiss eləmir. Bu faciədir. Niyə o kino bizi cəlb eləyir, cəzb eləyir? Bir kitab ki, Allahdan bəhs eləyir, Peyğəmbərdən bəhs eləyir, Əhl-i Beytdən bəhs eləyir, mənəviyyatdan bəhs eləyir, bizə cəzb eləmir. Niyə bizim içimizdə o cazibə yoxdur? Niyə biz bir təvəssül duasını başdan axıra qədər oturmağa halımız yoxdur? Ürəyimiz sıxılır görəsən, dua haçan qutaracaq. Bu cür cahil, yox, adam cahil olar,
Amma həvəs meyl eləyər öyrənməyə, o dini yüksəldir. Üçüncüsü buyurur, sərvətdir ki, pulunu xərcləməkdə paxıl olmayan. Allah sənə bir ruzi verib, sərvət verib, paxıllıq eləmə geri xərcləyəsən, başqasına da verəsən. Pulunla dinə kömək elə. Pulunla cənnətini qazan. Və dördüncüsü, iman buyurur, fəqir ki, dinini dünyaya satmayan. Puldan ötürü gedib kiminsə, görürsün, əqidəsini dəyişib. Puldan ötürü görürsün, kiminsə gedib, məsələn, nə bilim, kiminsə yanında öz izzətini sındırır, onun artıq sözünü eşitməyə başlayır. Dini və dünyaya niyə satırsan? Adam puldan ötürü gərək münafiqlik eləməsin. O fəqir, ola bilər Allah səni fəqir kimi imtihan eləmək istəyir, fəqir görmək istəyir. İstəyir bu cür imtihanla çıxasan. Bu vəziyyətində görə dinivi dünyaya satmayasan. Onda vəzifəvə əməl eləmiş olarsan ki, imam buyurur, əgər bu dörd qrup insan cəmiyyətdə öz vəzifələrinə əməl eləsələr, nə baş verəcək? Din yüksələr. Dinin yüksəlməyi insan cəmiyyətdəki insanların, hər təbəqə insanın özünün öz boynuna düşən vəzifəsini yerinə yetirməkdən ibarətdir. Çünki insan görə öz vəzifəsini yerinə yetirsin. Bu dörd dənə, bunlar sütundular. Və Allah bura əgər bu cür eləsəz, ki, dini yüksəltsəz və ixtilaf və təfriqə salmasız, Allah sizə pak həyat verər, təmiz həyat verər, pakizə həyat verər. O həyat ki, Peyğəmbərin yaşayışına bənziyir, o həyat ki, Əhl-i Beytin yaşayışına bənziyir, onların yaşayışına bənziyən bir həyat sizə də nəsib eləyər Allah, amma şərti budur ki, göstərişlər ki, iki dənə göstərişi verib, bu göstərişləri gərək əməl eləyəsən. Və salamu aleykum və rəhmətullah. İlahi pərvərdigara sənə and veririk. İzzəti və xatir, əzəməti və xatir, ilahi Peyğəmbərin hörmətinə xatir, Peyğəmbərin əxlaqına xatir, ilahi İmam Zaman ağamızın zuhurun təcil elə, ilahi iltiması dua istəyənlərin hacətlərini rəva elə, ilahi xəstələrimizə şəfa kəramət elə, ilahi dünya və axirət bizləri Quran və Əhl-i Beytdən ayrı salma, ilahi dünyada Əhl-i Beytin ziyarətini qiyamət günü şəfaətin bizlərə nəsib elə, İlahi, ölən günümüzə qədər bizlərə minnətsiz ruzi nəsib elə. İlahi, bizlərə elm və əməl əhlindən qərar ver. İlahi, haqqı batildən ayırmağa bizlərə furqan əta elə. İlahi, yadımızdan çıxan duaları bizim barəmizdə qəbul elə. İlahi, günahlarımızın üstündən qələmi əff etsək. İlahi, pərvərdigara o əməllər ki, bizi sənə yaxınlaşdırar, bizlərə tovfiq inayət elə. İlahi, o əməllər ki, bizi səndən uzaqlaşdırar, bizdən uzaq elə. İlahi pərvərdigara, övlad həsrətində olanlar var. Onlara əməli salih övladlar nəsib elə. İlahi borcu olanların borcun qaytarmaqda onlara yardımcı ol. İlahi evi olmayan möminlərimizə ev nəsib elə. İlahi pərvərdigara, şəhidlərimizi, onlar ki, vətən uğrunda, haqq uğrunda şəhid oldular, onları Kərbəla şəhidləri ilə məhşur elə. İlahi yaralı olan əskər və zabitlərimizi, Tez bir zamanda Əhl-i Beytin hörmətinə şəfa kəramət elə. İlahi düşmənlərimizi zəlil elə. İlahi vətənimizi, millətimizi, əskərlərimizi, ilahi yerin göyün bəlasından hifz elə. İlahi İslamın bayrağını uca qərar ver. İslamın bayrağını uca elə. İlahi İslamın düşmənlərini zəlil və məhvə nabud elə. İlahi İslama xidmət eləyənləri müvəffəq elə. İslama xidmət eləməkdə bizlərə tovfiq inayət elə. İlahi pərvərdigara, elədiyimiz dualara İmam Zaman ağamızı aminçi qərar ver. İlahi İmam Zaman ağanın zuhurun bizim zamanımızda qərar ver və İmam Zaman ağamızın zuhurun təcil elə.